Prezident İlham Əliyev iyunun 4-də Meksika Birləşmiş Ştatlarının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Juan Rodrigo Labardini Floresin etimadnaməsini qəbul edib. Juan Rodrigo Labardini Flores etimadnaməsini Prezident İlham Əliyevə təqdim etdi. Sonra Azərbaycan Prezidenti İlham Əliyev səfirlə söhbət etdi. Görüşdə Azərbaycan-Meksika əlaqələrinin hazırki vəziyyəti və gələcəyi ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparıldı.